İsmail Babayev özü xidmət eləmək. Xalqı Azərbaycan prezidentə qarşı, Azərbaycan hökumətə qarşı özü qıcıqlandırırlar. Belə nazirlərimiz, belə nazir tabliyində olan bəzi məmurlarımız biz əxsizlik çox eləyirlər. Azərbaycan xalqın, hər bir vətəndaşın, hər bir uşağın hüququnu pozurlar. Leriş sakini Elşən Əliyev Sosial Müdafiə Naziri Sahil Babayevdən şikayətçidir. Elşən Əliyevin sözlərinə görə o Sahil Babayevin qəbulunda olub. Nazir ona bildirib ki, onun mövcud problemi həll olunacaq. Amma Sahil Babayevin dediklərinə əməl edilmir. Şikayətçinin sözlərinə görə Sahil Babayev vətəndaşları protokol xatirinə qəbul edir. Amma onların problemlərinin həll olması üçün heç bir addım atılmır. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən Aliyev Elşən, Azadxan Əliyev kəndi Zərdəbələt kəndi sakiniyəm. Mən Cənab Nazirə Sahil Babayevə etirazımı nəyə görə bildirirəm? Sahil Babayevin şəxsi qabında olmuşam, günə kimi tapşırıq verib, sözü yerinməyib, yəni sözü nəticəsiz qalıb. Mən onu bilmək istəyirəm. Demək, bu boşluğu Sahil Babayev özü yaradı. Yəni, xalqa bu Sahil Babayev özü xidmət eləmək. Xalqı Azərbaycan prezidentə qarşı, Azərbaycan hökumətə qarşı özü qıcıqlandırırlar. Belə nazirlərimiz, belə nazir tabliyində olan bəzi məmurlarımız biz əxsizlik çox eləyirlər. Azərbaycan xalqın, hər bir vətəndaşın, hər bir uşağın hüququnu pozurlar. Düzdür, bugünkü gündə kimsə öz vətəndaşlığını, öz evladın hüququnu, öz vətəndaş hüququnu tələb edirsə, o yartalıq deyil ki. Bu, biz gündə Azərbaycanda Qarabağda bir şəhid veririk, deyirik vətən sağ olsun, dövlət sağ olsun. Mən də bugünkü gündə deyirəm vətən sağ olsun, dövlət sağ olsun. Biz xalqımız belə evlatlar böyüdürük, atalarımız, analarımız. Yəni, əziyyətlə, zülümlə, elə dövlətimiz, hökumətimiz bugünkü gündə belə evlatlarımıza kömək olsun. Sonra şəhid olanı da biz deyək, vətən sağ olsun. Yəni, vətən nəsə eləyib, dövlət nəsə eləyib, sağ olsun. Bu evladıma ilə bugünkü gündə 2 dəfə sosial yardım almış. Demək, bu da nədən ibarətdir? Bu qurumu elə yaradırlar ki, əmək sosial nazirlər, Sahil Babayev kimi nazir, Anar Əliyev kimi, Fuad Musayev kimi bəzi məmurlar öz ciblərini düşünürlər. Əgər mənim evladıma düşən, haqqı mən bu yüzünü tələb eləmirəmsə, mənə düşmürsə, evladıma düşmürsə, bizim dövlətimizin büdcəsində qalsın. Bəzi məmurların ciblərinə getməsin, öz büdcəsinə getməsin.